Bu yuvanın serialda çekilme için kararı ne kadardı günlük? Mən ilk səhnəyə gəldiyim, belə deyim də, bu film sferasına gəldiyim andan etibaran deyim. İlk 2 ili, maksimum 3 ili seriallarda oynamışam. Son 7 ili mən heç bir serialda oynamıram. Amma yeni gəldiyim dönəmlərdə belə, burada gizlətməli bir şey yoxdur. Nə var ki, yəni 500 manata çəkilmişəm. Günü. Hı-hı. İndi hal-hazırda təklif gəlsə? Seriallardan təklif gəlmir, çünki bilirlər ki, qəbul etmirəm. Bir neçə dəfə olub, amma qəbul etməmişəm. Səbəb? Səbəb elə mənə, yaxşı, mən gedirəm, danışıram, deyirəm, mənə günü 1000 manat ver. Deyir, okey, problem deyil, 1000 manat verirəm sənə. Amma mənə bir ayda çəkilməli olan serialı 10 gündə çəkdirirlər.